2021-ci il. Bu il siz qəhrəmanların, siz igidlərin ilidir. 30 illik həsrətimizə son qoyan, Azərbaycan xalqına anlı şanlı zəfəri yaşadan igid və qəhrəman oğullarımızla fəxr edirik. Bugün 28 oktyabr 2021-ci il o qəhrəman oğullardan biri, Fərid İbadoğlu İlyasovun şəhadətə yüksəldiyi gündən bu yana bir il ötür. Bugün onu sevənlər xatirəsini yad etmək üçün şəhidimizin il mərasiminə yığışıb. Mərasimdə Laçın rayonunun deputatı Mahir müəllim başda olmaqla icra orqanları, bir çox dövlət orqanları, sənət adamları, media işçiləri və şəhid ailələrimiz iştirak edib. Mərasim Azərbaycan Respublikasının dövlət himni və şəhidlərimizin xatirəsini bir dəqiqəlik sükutla yad etməklə başlayıb. Mərasimdə çıxış edənlər şəhidimizin valideynlərinə başsağlığı verməklə yanaşı, onun igidliyindən və qəhrəmanlığından ağız dolusu danışıblar. Şəhidin valideynləri övladları ilə fəxr etdiklərini, qürur duyduqlarını bildiriblər. Bir neçə saat davam edən tədbirdə şəhidimiz haqqında onun vətənə olan sevgisinin nümunəsi olan video çax yayımlanıb. Fərid İbadoğlu İlyasov. Doğum yeri 20 iyul 1999-cu il Əslən Laçın rayonunun Hacılar kəndindəndir. Şəhadətə ucaldığı gün 30 oktyabr 2020-ci il Dağlıq Qarabağ. Dəfin yeri 2-ci Şəhidlər Xiyabanı. Ölümündən sonra göstərdiyi qəhrəmanlığa görə təltif edildiyi medallar. Vətən uğrunda medalı, Şuşanın azad edilməsinə görə medalı, qəhrəmanlığa görə medalı. Allah rəhmət